Xərçəngdən əziyyət çəkən Topbuş bacı adı ilə tanınan əməkdar artist Tüncalı Əliyeva Hüseynova bacıları verilişində qonaq olub. Bir qaz xəbər verir ki, veriliş zamanı aktrisa xəstəliyindən və həyat yoldaşından danışaraq hər kəsi kövrəldib. O bildirib ki, xoşbəxtdir ki, yanında əsil Azərbaycan kişisi var. Bəzən fikirləşirəm ki, yoldaşım başqası ilə evlənsəydi daha xoşbəxt olardı. Çünki o mənim həyatıma gələndən 2 ildir mən ona xəstəliyimlə bağlı olaraq xoşbəxtlik yaşada bilmirəm. Mən kimyoterapiya qəbul edəndə 6 saat komaya düşürəm. Həmin vaxt evi idarə etmək, uşağı saxlamaq hamısı onluqdur. Bu kişi üçün çox çətindir, amma o bunun öhdəsindən gəlir. Mənə deyir ki, qəbir evinə kimi yanındayam. Səndən sonra da heç vaxt kimləsə ailə qurmaram.